bilirsən ki, mən səni necə çox istəyirəm. Və istəyirəm ki, istəyirəm elə bugün, elə bir gün olsun ki, bizim yaddaşımızda qalsın. Bizim bir mahnımız var, Məcnun. Məcnun. İstəyirəm elə o mahnını səninə rəqs edeyim. Amma o mahnı bugün fərqli ifa olunacaq. Necə fərqli? O mahnı bugün canlı olacaq. Canlı? Məcnun və canlı? Nə danışırsan, Ramiz? Özlə, canlı olaraq Elnar özü oxuyacaq onu. Elnar oxuyacaq bizim üçün. Mən bu mahnını məhz sizin kimi sevgililər üçün bəstələdim. Həmişə sevgili sevdada mən məcnun kimi səhrada gəl elə sev ki elə sevən olmasın dünyada sevgilim sənin üçün sənin üçün varam bu sevdada mən məcnun kimi səhrada gəl elə sev ki elə sevən olmasın dünyada Sağla görün. Çox sağ ol, Allah razı olsun. Bu mahnı ömrümün axırına qədər yaddaşımdadır.